Azərbaycan kinosunda elə ekran əsərləri var ki, onun adı gələndə istər istəməz, hansı yaşda olmağımızdan asılı olmayaraq dudaqlarımıza təbəssüm oyanır. Və bu filmdə səslənmiş və əbədi olaraq beynimizə həkk olmuş o sözləri, o ibarələri xatırlayırıq. Bu filmin musiqisi isə ayrı bir mövzunun söhbətidir. Söhbət 50 il bundan əvvəl ekranlara çıxan Sehrli Xalat bədii filmindən gedir. Mən əminəm ki, siz də həmin o hissləri keçirirsiniz. Bu filmdə eşitdiyimiz, gördüklərimiz, hər zaman yadımızda qalan o fikirlər və o gözəllik, həqiqi ekran əsəri. Bugün Nizami Kino Mərkəzində Sehrli Xalat bədii filminin 50 illik tədbiri keçirilir və sirdaş olaraq biz sizə bu film haqqında söhbət açacağıq. Amma bu söhbətimizə Nizami Kino Mərkəzindən başlayırıq. Çünki sevdiyimiz qəhrəmanlardan bəzilərini burada görəcəyik canlı olaraq 50 ildən sonra. Yaxın əyləşin, sirdaş olun bizə və Sehrli Xalat bədii filmində gördüyünüz həmin o personajlara. Mən 50 ildir mən yaşayıram. Necə deyim ki, mənə təsir eləyib? Mən bu filmlə yaşayıram deyirəm. Mən demədim ki, bu film mənim həyatım dövründə çəkilib. Çox ciddi iş durmuşdu mənim qarşımda. Uşaqlar üçün musiqi yazmaq hərdən böyüklər üçün yazmaqdan çətin olur. Ona görə mən istəyirdim ki, bu film rejissora, operatora, aktorlara bəstəkar da kömək olsun, çünki səs emosiya. Filmdə xüsusən kinoda çox vacib bir cəhətdir. Ümumiyyətlə, mən kino musiqiyə münasibətim çox gözəldir. Nə qədər ağır olursa olsun, orada işləmək maraqlıdır. Əgər maraqlı rejissordur, aktorlar maraqlı şəxslərdir, iki qat maraqlı olur bəstəkar üçün. Ey konfet, bundan vacib suallar var. Mənə elə bu vacibdir. Şirniyyatçı olmaq. Yaxşı, yaz, yaz. Düymə boylu radio qəbul edici gətir. Transistorlu olsun. Səhər-səhər Pionerski Zorkaya qulaq asmaq istəsən, düyməni bas, buyur qulağa. Oynamaq istəsən, musiqini tut. Kendin istəyən qədər oyna. Bu film mənim həyatımda, mənim sənətə gəlməyimə bir tramplin olubdu. Yəni ki, mən bu filmdən sonra mən dublyajla məşğul oldum. Əli Səttar müəllim apardı məni dublyaj bölməsinə. Orada məni təqdim elədi. Mənim danışığım, mənim diksiyam onun çox xoşuna gəldi. Və o gündən artıq 64-cü ildən bugünə kimi mən dublyajla məşğulam. Və bir də bilirsiniz ki, mən teatrda işləyirəm. Yəni ki, mənim həyatıma bu bir qapı açdı bu film. Rəşid, məni zərifəri bir yerdə çək. Məni də. Məni də çək. Hamımızı bir yerdə çək. Yaxşı, burada durun. Oldu. Rəşid, şəkillərimizi göstər bizə. Necə yəni göstər? Əvvəlcə yerə negativ çıxardam. Sonra şəkilinizi çap edəm. İqrala oçi mnogo detey. Из бакинских разных школ. И я очень рада встретиться с Зарифой, встретиться с моими участниками фильма. Мне было 11 лет, и к нам пришли в школу, и стали смотреть на детей, и я почему-то была на задней парте, я вот так вытянулась, как подняла себя на парту, можно сказать, чтобы меня увидели, и очень хотела сниматься. Rəşid, sən gəl bir dənə süni havadayıra maşın gətir. O nə üçündür? Necə nə üçün? Yayda buz üstə kanki sürmək istəsən, maşını qoy cibinə, get dənizə, düyməni bas, su donub buz olsun, sür ki sürəsən, əgər çinmək istəsən, bir də bas, buz əriyib su olsun. Sehrli Xalat mənim taliyyimdə həllidici rol oynadı. Nə vaxt səhirlər, bundan qabaq çəkildiyim film, o filmin Sehrli Xalatın sehri məni kinoya gətirdi və bugünə qədər kinodayam.
Ve ben çok minnettarım o filme, o filmin müelliflerine. Onu yeniden seyirli etmek için Reşit'ten başka bir kız uşağı da lazımdır. Ben uçarım. Zarife, senin nece kahraman ve cesaretli kız olduğunu ülkemizin bütün piyanerleri bilecek. Amaravati, Amaravati, Çandrika, Gintamani, Gintamani, İşbara. 50 il keçibisindən indiyə qədər o filmi baxırlar, həm uşaqlar, həm böyüklər. O birinci fantastik filmi idi, çəkilmişdi. Tək Azərbaycanda yox, bütün Sovet məkanında. Çox gözəl filmidir, bütün filmdə çəkilən fantastik o kadrlar, indi hamısı həyatdadırlar, həm o kompüterdir, o kino kameradır. Təkcə o... O, hər kəsən öz samolyotundan uçur gəlir, onlar yoxdur. Bu təsirlər ki, nə deyim sizə, filmə baxanda yada salırsan bütün o çəkiliş meydanı, hər kadra, necə dublər çəkilmişik, necə əziyyət çəkmişik. Çox gözəl təsiratlardır. Sirdaş. Yeni 2015-ci ilimiz mübarək. Sirdaş proqramı sizə uzun ömür can sağlığı arzu edir və xoşbəxtlik uğurun heç zaman sizdən əskik olmamasını arzu edir. Biz ənənəmizə sadiq qalaraq 2014-cü ildə 50 illik yubileyi keçirilən bir film haqqında söhbət açmağa qərar verdik. Çəkildiyindən 50 il sonra, yox, 51 il sonra Sirdaş verilişində Sehirli Xalat bədii filmi haqqında sizə söhbət açacaq. Belə demək mümkündürsə, gələcəkdən yenə keçmişə qayıdırıq. 51 il öncəyə yaxın əyləşin. Sirdaş proqramına xoş gəlmişsiniz. Filmin ilk epizodları, bax burada, Bakı bulvarının məhz bu yerindən başlayır. O zamanlar burada pilləkanlar var idi və uşaqlar sırxın gəlməyindən sevinərək böyük sevinclə bulvara doğru qaçırlar. Kameranın yanından, sağından və solundan keçərək, pilləkanlarla düşərək Bakı bulvarına daxil olurlar. Sırx ustaları bax bu küçəli, Neftçilər Prospekti ilə funikulyorun qarşısındakı bu əzəmətli mülkün qabağından gəlib keçərək Bayıl istiqamətinə gedirlər. Küçədə toplaşan insanlar onları salamlayırlar. 60-cı illərin əvvəllərində sırx həddindən artıq populyar idi və bütün sovetlər məkanında illüzyonçulara böyük maraq var idi. Hamı bilirdi ki, bu dəfəki sırxla bərabər illüzyonçular və məşhur illüzyonçu İyokiyo baba da təşrif buyurub. Odur ki, hamı onları çox böyük coşku ilə qarşılayırdı. Həmin epizodlar Bakının Neftçilər Prospektinin bax bu hissəsində lentə alınıb. Piyaner təşkilatının 40 illiyinə həsr edilmiş təntənəli gecə, piyanerlər sarayının musiqi və rəqs dərnəklərinin iştirakı ilə konsert, sirk artistləri piyanerlər sarayında. Bir zamanlar qubernator bağı salındıqdan sonra abadlaşdırılmış bu küçə Sadov küçəsi adlanırdı. Sovet dövründə bu küçəni Çıqalovun şərəfinə adlandırdılar və onun yanında salınmış İncisənət Muzeyinin altındakı bu bağa Çıqalov bağı deyirdilər. Çıqalov bağında Sehirli Xalat bədii filminin böyük epizodları lentə alınıb. Yadınıza gəlir, İyokiyo babanı və Moskvadan gəlmiş sirk ustalarını qarşılamaq üçün pionerlər hazırlıq görürlər. Əslində, bu hazırlıq pioner təşkilatının yaranmasının növbəti il dönümünə həsr olunmuşdu. Uşaqlar hazırlıq edərkən bayraqlar asır, işıqları quraşdırır və s. və ilaxır. Bütün proseslər hamısı bax bu parkda lentə alınıb. Əsasən, fəvvarənin olduğu bu yerdə. Fəvvarə mövzusuna bir daha qayıdacaq. Çünki o, Sehirli Xalat filmində daha bir yerdə bizim gözlərimiz önündə olacaq. Amma filmdə parkın müxtəlif yerləri, müxtəlif epizodlarda hökmən canlanır. Çıqalov bağına xoş gəldik. Bu bağ ilə bağlı bizim təəssüratlarımız Sehirli Xalat bədii filmindən hədsiz dərəcədə boldur. İşiniz necə gedir, uşaqlar? La fəla, çox yaxşı. Elda! Burdayam Rəşid! Bu saat çırağı bağını yoxlayırım! Şəhərlər elektrik xəttindən az!
Bu saat açarım Reşit. Peçe başla. Yok mantıyorsuz olmaz. Gelin onu gözleyek. Niye gözleyek? Özüm bacarırım. Vay şeker ne yalan. Bakın görürsünüz. Şeyleriniz kıyamettir. Ancak niye onları gündüz yandırırsınız? Taksir ondadır. Mersin'den hoş gelmişsin. Ben buraya tek gelmemişim. Meniyle başka bir konağa da gelip. Konağ? Kim? O kimdir? Meşhur sihirbaz. İyo, çiyo. İyo, çiyo. İyo, çiyo. Beli. Ve sualı. Ben buradayım. Selam, aziz dostlarım. Selam. Piyaner teşkilatının 40 illiği münasebetiyle Moskva piyanerleri, siz Azerbaycan piyanerlerini tebrik edin ve hamınıza derslerinizden müvaffakiyetler arz edirler. Sağ olun. Bu da onların size gönderdiği hediyeler. Bakın. Götür. Bak bu senin. Bu da senin. Bu da senin. Al. Bu da senin. Fəvvarələr meydanında tində yerləşən bax bu geyim dükanında bir zamanlar mənim məktəbdə oxuduğum vaxtlarda 70-ci illərin əvvəllərində dəftərxana məmulatları satılardı. Biz buradan özümüz üçün pioner qalstukları alardıq. O zaman Bakıda istehsal olunan pioner qalstukları və Moskvada istehsal olunan, yəni Rusiyadan gətirilmə pioner qalstukları olardı. Bizim istehsalımız olan pioner qalstukları bir qədər həm rəngi solğun, həm də keyfiyyətcə bir qədər aşağı keyfiyyətli olardı. Amma Rusiyadan, Moskvadan gətirilənlər eyni qiymət 75 qəpiyə olmağına baxmayaraq, həm keyfiyyət, həm də rəngi çox tünd idi. O zaman biz daima bax bu dükana gələr, burada Moskva istehsalı olan pioner qalstukları axtarardıq, gözləyərdik, bəzən aylarla gözləyərdik ki, o qalstukdan əldə edək. Məhz buna görə İyokiyo babanın Moskvalı pionerlər tərəfindən hədiyə verilən pioner qalstuklarını bizim pionerlərimiz bu cür coşku ilə qarşılayırlar. Hoşunuza gelir. Her birimiz bu filme bakarken bu halatı arzulamışıq. Bu halat indi mənim əynimdədir.